Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Nazir müavini gələcək deyirlər, nazir müavini də yoxdur. 50-nin təyin olunma şöbəsinin rəisi gətirdilər. Mən sizə dedim, axı, çağıracaqlar ki, 2015-ci ildə 50-nin meyrəli təyin olması qanununda bu göstərir, düşmür sizə. Yəni, sığal çəkib, salam sağ ol, şüq. Mən lazımdır nazir müavin gəlsin. Cənab Prezident buna şəxsən bütün tapşırıq versin ki, İsveçrə qanundan Azərbaycan qanunu idarə eləmək olar. İsveçrədə bir əsirdə müharibə olmur. Belə biyabırçılıq olar. Nə qisasını apa alırsınız? Nədir aldığınız qisas? İndi biz nazir müavindən işdə deyilmiş heç. Siz neçə aydır bura müraciət edirsiniz? 4 aydır mən müraciət edirəm. 4 aydır gəlib gedirəm. Mətbuat da çəkib, özümüz də çəkmişik. 4 aydır gəlib gedirəm. Bir şey, sıravi bir işçini maşrutla işə gedib gələn adamı çıxardılar bizim qarşımıza. Mühafizi ilə aparıb maşını oturdurdu, evinə yola saldınız. Oligarx nazirin nazir müavinini mənə çıxardın qarşıma. Qanunu dəyişiklik olsun. Deyir qanuna dəyişiklik yapıldı. Bir ildən sonra fikirləşəcək. Nazir müavini bir ildən sonra fikirləşəcək. ABD gedir. Yoxdur. Yoxdur. Adı bak deyir. ABD vaxtı deyil axı. Olmayıbdır da. Yani 12-də yiyirdi. Saymırlar da bu. Nəyi deyir? 50 şöbə rəisini gətirdilər bizim qəbula. 50 meyarların təyin olunma şöbəsinin rəisi. Bir də qəbul şöbəsi rəisi. Bilmirəm, valla David olmalıdır, səhvləməyəsin. Gəlmə onlar, onlar da nizamnaməni götürüb gətirib ki, bəs İsveçrə qanunundan bax budur bizim nizamnamız. 2015-in dekabrın 24-ünə götürüblər nizamnaməni, bizə dəqiq gözləm. 2015-ci ilin dekabrın 24-ündə İsveçrədən qanun götürüb qoyur. Azərbaycanın İsveçrə qanunları. İsveçrə qanunundan qəbul elə, əmək haqqını qəbul elə, pensiyanı qəbul elə, işsizliyi qaradan qaldır. Yoxsa bu nədir? Dost xidməti. Nazirin nəzirində 4 dənə dost xidməti var. Niyə qazilər işə götürmür? Qisasdır, xanım, bu başa düşün, ay gözəl insanlar. Bu milli qisasdır. Xalqın milli qeyrətini təmizləyən oğlanlara qarşı milli qisasdır. Başqa adı yoxdur. Qanunu dəyişsinlər də, noyabrda müharibə qutarıb. Artıq 8 aydır. 8 aydır qutarıb, dəyişsinlər də qanunu. Niyə hansı nazir özünə sərf edən qanunu bir ay içində dəyişə bilir? Əllərlə yaran təyin olunma qanunu dəyişə bilmir. İndi o bayaq yoldaş polis var idi burada polkom letan. Deyir ki, mətbuat sənə kömək eləyəcək. İndi mən gözümü yandıraram burada. Bir dəqiqə bir ezmə alacaqsan. Mən göstərəcəm. Bir dəqiqə bir ezmə alacaqsan. Mən göstərəcəm ki, o deyir ki, mətbuat sənə eləyəcək. Mətbuat cənab prezidentin gözü qulağıdır. Eşitsin onu sənə deyər. Mən göstərəcəm bunlara. Deməli, yəni heç kim saymır. Mətbuat bir yerinə bəndir. Eşitsin sənə. Hadi. Neynəməli, nazir müavini qəbula düşmək istəyir. Deyir ki, mətbuat sənə eləyəcək. Onlar elə bazarırlar ki, Azərbaycan istəmiyən o Azərbaycandakı səfirliyə... Hamiləsi lazımmış, həmə video müraciətlə şikayət edəcəm onunla. Sənə parkur etə, sizin o yoldaşınız var, deyir ki, hamiləsi xahiş edəm deyin mənə. Bir dənə hörməsi o yoldaşı, deyir ki, mətbuat nə edəcək, biz eləyəcək kömək. Elin də anladınız ki, nazir müavini qəbul edəcək. Yoxdur nazir müavinlər işdə. 4 aydır gəlib gəlirəm. Nazir müavinin də yadına düşdü nazir kabinetdən getməyə. Əsas şikayətin kimləndir? Sənədlərimi veriblər, yararsız 20-ci. Qəlpələrim var, doktor başında 11 qədərini vermirlər. Əlindəyi heç nə vermirlər. Baba evimi qudrət olur. Yenə də
başıma çıktı az önce buna. Bir de uşak balta bir de güzelin ona çıktı bunu ben. Ben karşıya buradayım. Bu neyge ben ne soruyorum? Ben niye buna gelmem? Hakkım da benim. Hiç bu yok hepsi uşak var. Geldik geldik ne yaptım? Uşak yollarda kalmış. Ben başım avtobüs pul kapattım bir etmişim. Sağ gözün sarı bir gözün sol gözün. Nereye işim var? Başım benden beni. Sizce bunlar nasıl yapılır? Vallahi bilmiyorum. Ben de sizin için. Bir şey alalım mı? Döş, döş. Hadi döşümü çalmayalım diye. En zaman kaç onlara verirler. Ben yoksa bunlar ne inersin? Açın gereği bir şey bilmiyor. Bir şey bilse Bugün bizim Qarabağ qazilərimiz hamısı Sosial Müdafiə Nazirliyinin qabağında toplaşaraq onlara olan haqsızlıq barədə öz fikirlərini demək olar ki, belə bildirdilər. Özünüzü təqdim eləyin, danışmırsınız. Polisi, hərbiçisi, vətəndaşı. Baba köməyiniz olsun, qardaş. Biz orada xidmət edirik. Əlbəttə ki, qardaş, biz gördük də. Hamı bir oldu, bir yumruq oldu. Dostum, bizim polisin heç bir problemimiz yoxdur. Heç bir problem ola da bilməz. Gəl bizim xoşumuza gəlin, hər gün gələk bura. Belə olmur, Mən özüm qeydiyyat keçmişəm. Hamd ol Allahıma. Min mağabulu xəyizləmişəm, mən bir dənə... Hərbi qospitaldan kağızı almaq üçün yol pulu taksiya 1000 manat. Sığorta pul verir. 4 aydır mən taksidən gedirəm, gəlirəm, gedirəm, gəlirəm. 1000 manat. Papayla gəlsən, papayla gəl, get bir aydan sonra sağalandan sonra mənə çay verəsən. Mən 4 ay ərzində nə yeyim, nə içim? Kirayə pulu nətər verim mən? Kim xoşla gəlir hər gün gəlsin 15 manat. Qazi qardaşlarımız var ki, evdə heç yol pulu, çörək pulusu yoxdur. Olar o uşaqlar neynəsin? Biz gəlmir, özümüzə görə gəlməmişik. Mən gəlməmişəm deyir, mənə kağız ver. Var uşaqlar var ki, əziyyət çəkirlər. Valla, çörəkləri yoxdur, Allahın da olsun. Yazılırlar. Əli yoxdur, qolu yoxdur, sınırı yoxdur. Yox, haşım, adınız Fahmeriz nədir? Siz mə... Yox, siz mənə bəyək dediniz ki, mətbaqında nə eləyəcək? Biz eləyəcək. Mən ilə benzi gətirdirəm, cənab patronu. Siz deyəsiz ki, mətbaq nə eləyəcək? Nazirin özü ilə görüşdür. Siz bilmirsiniz mətbaq nə eləyəcək? Mətbaq nə eləyəcək? Mətbaq lazım gələndə sizin də... Dövlət təşkilatına. Siz mən... Gəl bir dənə baxaq. Cənab patronu, bax bu boyda polisinizi nə sormaq istəyirdiniz mənə? Hacı Zəhmət olsun. Xeyr, xeyr, mən xəkətmə gəlmirəm. Gəlmirəm. Hani nə baxmırsınız bunları? Mənim həyatıma təhlükəsiz cənab polkovnik. Mən məlumat verməliyəm dövlət təhlükəsizliyi. Hər an mənim həyatıma təhlükə ola bilər. Siz mənə deyirsiniz mətbuat nə edəcək? Azərbaycanlı da bunlar qeyri millətdəndir. Burdaydı gəlib gedirəm. Niyə gəlmirəm? Mətbuat, cənab prezidentin gözü qulağıdır, biləsiniz. Mətbuatın bir dərdin, bir cənab prezident özü demişdi bunu, mətbuat onun gözü qulağıdır. Siz heç kim dediyinizə baxmayın, mətbuat heç kim deyil. Hal-hazırda bizim çəkilişlərimizə sonra Nazir Mavini Qarabağ qazilərimizi qəbul etməyə razılıq verdi. Ancaq bayaqdan Nazir Mavini burada yox idi. Gəldi, çıxdı da. Nazir Mavini getmişdi çəyə. O bir sıfır breyte, qayıdıb gəlib. Qayıdıb gəlib kofi breyte. Öz kreslosunda yox imiş. Sən o vəzifəyə qoyublar ki, canadın xidmətində dayanasan, qazini dövlətin üstünə qaldırmayasan. Əlbi burası da gəlir. Anam. Biri markayı keçdi, cümləndiyi başa çıxdı. Deyirsən, indi yadınıza çıxaldı. Əlilliyin ala bilmir. Gək gələ salıblar. Pul istəyir, nə istəyir, başım çıxmır. Niyə bilmə, bilmirəm. Kimin üçün döyüşmək? Kimə xərcləyirsiniz bu pulları? Verin uşaqlara dolansınlar da. Haqlarını istəyirlər də. Yenə də deyirəm, mənim oğlumun başında qəlpə çıxada bilmir, 3 dəfə ağır əməliyyat keçiribdir. Bədənində 11 dənə. Onun bərpə eləsin, onun sağlamlığını versin, mənim uşağım qazanar. Onun əlinliyini verir, qolu yox, qıçı yoxlara. Geçsin, alsınlar, dolansınlar. Heç qrupa heç yaxın qoymur. O hospitalda oturan komissiyanın sədri hamısı rafqaz verib dala göndərir. Onun epiqrafında nə yazıb? Epiqrafında ağır diaqnoz. Bütün Respublika Neuropalta olduğundan keçirmişəm. Baxan mısınlar? Ağır diaqnozu var, vermir. Vermir, ancaq amputasiyaları verir, vermir. Ağır diaqnoz. Bax, əlindədir, bütün kağızlar əlindədir. Ən ağır sığortanı alın.
Ben yaxşı bağırı döndüm. Niye sigortanı vermirsən, indəlilik vermirsən? Uşaq özləri gündə qazıdan bir şey edir. Mənim bir dənə uşağım var. Səhər kim baxar bizə? Mən onunla nəfəs alıram. Səhər özünə bir şey edəndən sonra kim mənə baxacaq? Kim mənim dayağım olacaq? Qəbul elədilər uşaq hamısını. Eləsin nədir? Eləsin əlbəttə ki. Biz biz qəbul edə bilərik. Elə eləsinlər, eləmirlər, eləməsinlər. Mən çox xəstə uşağımı müayinə eləmir. Niyə beynələr ortalığa atır? Bunu dövlətim görmür. Bunu prezidentim yaxşı görür. Prezidentim çox gözəl görür. Eşitsin, səslənirəm. Bütün əlinlərə köməklik eləsin. Ancaq əlinlərə köməklik eləsin, qazilərə köməklik eləsin. Belə olmaz. Belə olmaz, insanla qədər vurarlar bura. Arka çeşirin. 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 Arka çeşirin.